Niyə bütün dünyada yeni nəslin nümayəndələri valideyn olmaq istəmir? Əksər cütlüklər nigah bağlamır, münasibətlərini rəsmiləşdirənlər isə övlad arzulamır. Bu tendensiyanı Amerika Birləşmiş Ştatları Xəstəliklərə Nəzarət və Qarşısının Alınması Mərkəzləri araşdırıb. Məlum olub ki, səbəblər müxtəlifdir. Ən çox göstərilən səbəblər sizinlə paylaşırıq. Amerikan gənclərin bir qismi təxminən mən hələ dünyaya gəlməyən uşağımı o qədər sevirəm ki, onu bu təhlükəli yer kürəsinə gətirmək istəmirəm. Əminəm, olduğu yer buradan daha yaxşıdır, deyib. İkinci qrup yeni ailə quranlar uşaq xərclərinin çox olmağını və maddi olaraq övlada dəstək ola bilməyəcəyini bildirib. Üçüncü qrup isə arzularını, karyerasını və şəxsi zamanını başqasına, hətta öz övladı olsa belə xərcləmək istəmədiyini bildirib. Gənc xanımlar isə doğum prosesindən və keysəriyyə əməliyyatından qorxduğunu, böyüyəndə kim olacağı bilinməyən biri üçün vücudunu korlamaq istəmədiyini qeyd edib. Amerikanın statistik göstəricilərinə görə son illərdə ana ölümü səviyyəsi hər 100 min doğuşa 32 nəfərə qalxıb. Eyni resurslara malik digər ölkələrdə cari göstəricilərin 2 və 3 dəfə daha çox olduğunu bildirilir. Amerika Birləşmiş Ştatları Xəstəliklərə Nəzarət və Qarşısının Alınması Mərkəzlərinin araşdırması isə ölkədə doğum nisbətinin 2022-ci ildən bəri 3% azalaraq tarixi minimuma düşdüyünü bildirib.